Məşhur müğənni Çılğın Sedat ilə bağlı xəbər var. Big Az xəbər verir ki, ailəsi ilə birgə yaşadığı villada yanğın baş verib. Yanğının xəbərini alan müğənni olduqca böyük həyəcan keçirib. Göz yaşlarını saxlaya bilməyən müğənni bunları deyib. Çox çalışdım, amma heç bir şey qalmayıb. Müğənni bütün otaqları gəzdiyini, lakin salamat heç bir şeyin qalmadığını deyərək hönkürtü ilə ağlayıb.